Amerika Birleşmiş Ştatlarının New York şəhərinin Kennedy Havalimanından 217 soydaşımız Azərbaycana gətirildi. Qeyd etmək lazımdır ki, gətirilənlərin arasında tələbələr, həmçinin Amerika Birleşmiş Ştatlarına turist kimi səfər edib geri qayıda bilməyənlər və bir çox azərbaycanlılar charter reisi ilə Azərbaycana gətirildi. Təxliyə olunan soydaşlarımızın hər biri həkim müayinəsindən keçir. Onların əvvəlcə ad və soyadları eləcə də əlaqə nömrələri qeyd olunduqdan sonra COVID-19 infeksiya daşıyıcısı və ya xəstəsi olub-olmadığı üçün onlardan burun yaxmaları götürülür. Həmçinin hər hansı bir vətəndaşımızın hərarəti olarsa, o zaman təcili tibbi yardım avtomobili ilə həmin şəxs dərhal ümumi müayinə üçün xüsusi rejimli xəstəxanaya aparılır. Washington şəhərində o qədər də olmayıb, orada cəmaat bir-biriyle distansı saxlayırdı. Və yaxud da görürlər, mən küçə ilə gedirəm, onlar məndən aralanırdılar ki, bir-birinə deyirlər distans, distans deyə-deyə bir-birinə aralanırdılar və distansı saxlayıb gəzirdilər. Marketlərdə isə 2 metr, 2 metr aralı bir-birinə dayanırdılar. O ki, qaldı xəstələnənlər, çoxlu xəstəliklər bəli olub. Neçə vaxt Bakıya qayıtmaq istəyirdiniz, qayıda bilmirdiniz? 2 aydır. 2 ayda qayıtmaq istəyirdim. Aprelin 1-də qayıtmalıydım. 11-də qayıtdım. Ümumiyyətcə, Amerika Birleşmiş Ştatlarında vəziyyət necədir? Vəziyyət, bilirsiniz, indi elə bil ki, bir balaca səngiyir. Amma belə ümumiyyətlə, əlbəttə ki, yolxanların sayı çox. Çox da olduqca. Orada, bilirsiniz, mən onu qeyd edeyim ki, əhali nizam-intizam nöqteyi nəzərindən çox intizamlıdır. Yəni orada maskasız, əlcəksiz gəzənləri çox nadir hallarda görərsiniz. Yəni cəmaat hamısı gözləyir, social distance, onlar da hamısı distansiyanı gözləyirlər. Amma yəqin ki, gözləməyənlər də var da, ona görə də bax belə düzdür. Bilirsiniz, hökumət vaxtında o ölçüləri görməyib, ona görə də bu xəstələrin, ölənlərin sayı çox oldu. Təxliyə olunan vətəndaşların arasında az yaşlı körpələr də var idi. Həkim laborant Həvva xanımın sözlərinə görə, koronavirus infeksiyasına görə az yaşlı körpələrdən də analiz nümunələri götürülür və hərarəti ölçülür. Biz vətəndaşlarımızın burun boşluğundan yaxma götürürük. Götürülmüş yaxma xüsusi təyin olmuş laboratoriyalara göndərilir. Əgər müayinələrin nəticəsi negativ çıxarsa, vətəndaşlar karantindən sonra evəyi buraxılır. Əksinə pozitiv çıxarsa, xüsusi rejimli xəstəxanalarda yerləşdirilir. Xatırladaq ki, milli aviadaşıyıcı həmvətənlərimizin qaytarılması üzrə charter reislərini Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən müəyyən edilən plana əsasən yerinə yetirilir. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarından gətirilən həmvətənlərimiz karantinə alınacaq.